Salam hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin tam mərkəzində Heydər Parkına yaxın yeni bir mənzilimiz satışa çıxardılıb. Mənzilimizin ümumi sahəsi 78 kvadrat metrdir. 14 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Gördüyünüz kimi, bura mənzilin qonaq otağıdır bu formada. Mənzil tam əşyalı satışa çıxarılıb. Gördüyünüz bu qonaq otağındakı bütün əşyalar qalacaq. Mənzildə qaz, su, işıq daimidir. 2 sanitar qovşaqdan ibarətdir mənzil. Bura, bu formada bütün avadanlıqla hamısı qurulaşdırılıb. Digər bir sanitar qovşağıdır. Yer istep oldu, keramik granit. Keçək sizi mənzilin yataq otağı ilə tanış edeyim. Bura mənzilin yataq otağıdır. Gördüyünüz bu əşyaların hamısı qalacaq. Yataq otağının qarşısında balkon yerləşir. Heydər Parkına yaxın məsafədə 50 metr. Demək olar ki, məsafədə. Keçək sizi mətbəximizlə tanış edeyim. Bura mənzilin mətbəxidir. Zal studiya tipli mətbəxli. 2 otaqdan 3 otaq. Gördüyünüz bu xaldeynik, televizor, digər avadanlıqla hamısı qalacaq. Mənzilin bura balkon hissəsidir. Kombi sistemi. Demək, gir yaşa bir mənzildə çox. Təmiri də əla təmiri var. Bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqsa sizin də məlumatınız olsun. Sağ olun.